Rəhman və Rəhim Allahın adı ilə. Ey mənim məbudum, əgər vacib əmrini qəbul etmək olmasaydı, heç şübhəsiz mən səni yad etməkdən münəzzəh bilərdim. Üstəlik, mənim səni yad etməyim mənim gücüm qədərdir, nəinki sənin layiq olduğun qədər. Ümid etmirəm, dəyərim o qədər artsın ki, sənin təqdirinə layiq görülüm. Dilimizin sənin adını çəkməsi, ha belə, bizə sənə dua etmək, səni münəzzəh bilmək və sənə təsbih demək izni verməyin bizə əta etdiyin ən böyük nemətlərdəndir. Ey mənim məbudum, xəlvətdə və aşkarda, gecə və gündüz, aşkarda və gizlində, şad ikən və qəmgin ikən bizi səni yad etməyə yönəld. Səni gizlində yad etməyi bizə munis et. Bizi pakizə işlərə və bəyənilən şeylərə yönəld. Bizə dolu peymanə ilə mükafat ver. Ey mənim məbudum, sənə vurğun qəlblər aşiqin olmuş və pərakəndə ağıllar səni tanımaq üçün bir yerə cəm olmuşlar. Qəlblər yalnız səni yad etməklə və sənin görüşünlə aram olur. Sənsən hər məkanda paklıqla yad olunan, hər zamanda ibadət olunan, hər an var olan, hər bir dildə çağrılan, hər bir ürəkdə əzəmətlə yad olunan, sənin yadından qeyri hər bir ləzzətə, səninlə ünsiyyətdən qeyri hər bir asayişə, sənə yaxın olmaqdan qeyri hər bir sevincə və sənə bəndəlikdən qeyri hər bir məşğuliyyətə görə səndən bağışlanma diləyirəm. Ey mənim məbudum, sən buyurdun və sənin buyurduğun haqdır. Ey iman gətirənlər, Allahı çox yad edin. Sübh və şam ona təsbih deyin. Həmçinin sən buyurmusan və sənin buyurduğun haqdır. Məni yad edin ki, sizi yad edim. Bizə səni yad etməyi əmr etdin və vəd verdin ki, bunun müqabilində bizi uca tutmaq, bizə dəyər vermək və bizi təqdir etmək üçün bizi yad edəcəksən. İndi biz səni yad edənlərdənik. Necə ki, sən əmr etmirsən. Elə isə bizə vədə verdiyinə vəfa et. Ey yad edənləri yad edən, ey rəhimlilərin ən rəhimlisi.